Ümumi uzunluğu 31 kilometr olan Kərimli-Oğuz avtomobil yolunun 10 kilometrlik hissəsinin təmirə ehtiyacı var. Yolun ən keçilməz nöqtəsi isə rayonun Yaqublu kəndi ərazisinə düşən 2,5 kilometrlik hissəsidir. Sakinlər deyir ki, məsafə və vaxt baxımından cəmi 5 dəqiqəyə getməli olduqları yolu təqribən yarım saata qət edirlər. Çətinlə hərəkət edir, bir xəstəmiz olur, eləyir, yəni gedir çata bilmirik xəstəxanaya. Maşın tez-tez dağılır, nə bilim, sıradan çıxır. Biz qırılıb batırıq, Allah hamd olsun. Bura nə baxan var, 3 dəfə buranı gedirəm, 4-cü dəfə 100 manat pul qoyuram. 3 kilometr nə yoldu ki? Maşınla peridoğu qalır, nə təkər qalır, daşlar hamısı dik-dik, dik-dik qalxır. Düz yarım saatı yerim bu yolu mən. Kərimdə boyana gəlməyin adı yox. Adam istəyir ki, ora çatanı geçsin, bir maşın daş yıxsın, bura gəlməsin. Büyün deyir, 350, sabah deyir, 350, elə gedir. Özüm burada poçta işləyirəm. Bu yatıqda qaç günlər yaşayır, köşün qardaşlarımız var. Onlara məktub gətirmək üçün bura bir maşın gəlmir. Deyir, hara istəyirsiniz, gedək deyir, o dağa bizə deməyin. Onu da qeyd edək ki, bu yoldan Oğuzdan Şəkiyə, Mingəçevirə, Yevlağa, Bərdəyə, Gəncəyə və rayonun kəndlərinə gedən minlərlə sakin istifadə edir. Sakinlər və sürücülər yayda toz torpaq, qışda isə palçığa qərq olan bu yolun nə vaxt təmir olunacağı sualını illərdir aidiyyəti qurumlara verdiklərini bildirirlər. Kərimli-Oğuz avtomobil yolunun hazırki vəziyyəti ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən münasibət öyrəndik. Məlumat üçün bildirin ki, 31 kilometrlik Kərimli-Oğuz avtomobil yolunun Şəki rayonundan keçən 21 kilometrlik hissəsi əsas şəkildə yenidən qurulub. Yaqulub kəndinə düşən 2,5 kilometrlik hissə də daxil olmaqla yolun Oğuz rayonundan keçən 10 kilometrlik hissəsinin yenidən qurulması məqsədi ilə layihə hazırlanıb və aidiyyət üzrə təqdim edilib. Maliyyə vəsaiti ayrılan kimi yolun söz gedən hissəsinin də yenidən qurulması agentliyimiz tərəfindən təmin olunacaqdır. Qeyd edək ki, başlanğıcını Yevlağ, Zaqatala, Gürcüstan ilə dövlət sərhədi avtomobil yolunun 17-ci kilometrliyindən götürən Kərimli avtomobil yolu Qara Məryəm, İsmayıllı, Şəki, Oğuz avtomobil yoluna birləşir. Övladı qan xəstəliyindən əziyyət çəkən valideynlər dərman problemi ilə üz-üzədilər. Onların sözlərinə görə xəstəxana tərəfindən bütün dərmanlar verilmir, bu zaman apteklərə üz tutmalı olurlar. Ancaq apteklərdə də bəzi dərmanları tapmaq müşkülə çevrilir. Ximiyəni yığışdırıblar, ximiyəni pulunu alır, o neçə gün düşək. Deyirlər ki, yoxdur, təzə ildir, yoxdur, elə deyir, haçan gələcək, deyir ki, biz də bilmirik. 40 manat olur, 100 manat olur, yəni onu çatdıra bilmirik. Məsələn, həftədə bir dəfə metotreksat dərmanı var, o verilirdi, o da indi yoxdur. Bəs necə əldə edirsiniz? İndi rayonlardan zaten oradan buradan yani çox çətinliklə depolarda yoxdur. Noyabr aylarında son vaxtlar dərmanlar vaxtı bitirdi ya necəsə qurtarmış olur. Onda bizə dərmanlar olmurdu ximiyalar, merpurin, vinkristin, metotreksat. Rahat tapılan dərmanlardı? Tapılmırdı, hətta tapılmayanlar da olub. Olmayanda məcbur oq gedib alaq. Amma olanda buradan vururlar, özləri vururlar. Olmayan dərmanlar aptekdən rahat tapmaq olur? Belə də yox, eləsi olur tapılır, eləsi olur tapılmır. Hansılar ən çox tapmaq problemdir? Danorubitsin dərmanı biraz çətin tapılan dərmandır. Hə, onu tapmaqdan ötürü çox gəzirik, axtarıq, tapılmır. Dərman təminatındakı problemlə bağlı icbari tibbi sığorta üzrə Dövlət Agentliyindən bildirildi ki, müvafiq tender keçirilib, lakin dərmanların dövlət qeydiyyatı olmadığı üçün idxal prosesində gecikmə yaşanır. Agentlikdən o da bildirildi ki, qeydiyyata razılıq verilməsi ilə bağlı müvafiq quruma, yəni Nazirlər Kabinetinə müraciət olunub. Səhiyyə Nazirliyinin dərman vasitələrinin analitik ekspertiza mərkəzindən isə deyilir ki, qeydiyyat üçün onlara müraciət olunmalıdır. Danorubitsin. Bu dərman nadir xəstəliklərin müalicəsində istifadə olunan dərman vasitələri siyahısındadır. Urfan xəstəlikləri. Urfan xəstəliklərinin yəni siyahısında olan dərman vasitələrinin qeydiyyatı tələb olunmur. Metotreksat bu dərman vasitəsi də bizdə qeydiyyatda var. Amma ümumiyyətlə qeydiyyat üçün onlar müraciət etməyiblər. Belə çıxır ki, müraciətə baxılana qədər xəstələrin aqibəti sual altındadır. Görünür bir-birindən xəbərsiz qurumlara görə əziyyət çəkən yenə də vətəndaş olur. Əgər həmən doza yarımçıq olacaqsa, məsələn deyirəm, və yaxud da ki, verilməyəcəksə həmən dərman, əlbəttə xəstəliyə qalib gəlmək olmayacaq. Dərmanın dozası o qədər incəliyi ilə hesablanır ki, və həmən doza qəbul olunur ki, xəstəliyi sağalda bilər. Qeyd
Qeyd edək ki, Səhiyyə Nazirliyi qeydiyyatda olan xəstələrin sayına müvafiq olaraq növbəti il üçün dərman ehtiyacı proqnozunu verir. Buna uyğun olaraq büdcə tərtib edilir. Büdcə təsdiqləndikdən sonra isə dərmanlar tender yolu ilə alınır. Ancaq görünür, proses bu qədər sadə deyil. Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Biz mətbuatın ictimai nəzarət etimadından danışacağıq. Xatırlayırsınızsa, bir müddət öncə Cənab Prezidentin Azərbaycan mediasına çox geniş müsahibəsi oldu və burada ictimai nəzarətin vacibliyini vurguladı və mətbuatın da gücünü, mətbuata olan diqqəti önə çəkdi. Biz bu məsələni bugünkü qonağımız, yəni Azərbaycan qəzetinin baş redaktoru Alqış bəylə müzakirə edəcəyik. Alqış Musayev ilə. Alqış bəy, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvət etdiyiniz üçün. Təşəkkür edirəm. Bizim üçün də xoşdur sizinlə studiyada görüşmək. Baku TV-də bir daha sizi salamlayırıq. Alqış bəy, mövzu yəni qeyd elədiyim kimi bəllidir və bir müddət öncə də artıq bu məsələlər müzakirə olundu. Cənab prezidentin də bu məsələyə olan xüsusi bir diqqəti oldu. Dəfələrlə olub amma cənab prezident vurğulayıb ki, ictimai nəzarət vacibdir. Bu tək mediyadan getməyib həm də söhbət. Ümumiyyətlə ictimaiyyətin nəzarətini edib və biz media məsələsinə toxunaq. Medianın ictimai nəzarət funksiyasını həyata keçirməsi sizi qane eləyirmi? Ümumiyyətlə, ictimai nəzarət oluşu, ictimai nəzarət nədir? İctimai nəzarət hamı bir-birinə nəzarət eləyə bilirsə, bu artıq ictimai nəzarətdir. Bir tərəfli qaydada nəzarət olmur. Və medianın da bir ictimai nəzarət institutu kimi seçilməsi, ona güvənilməsi, onu sübut eləyir ki, elə ictimai nəzarət funksiyalarını yerinə yetirən təsisatlardan biri mediadır. Bəli. Amma çox təəssüf ki, bugün bir mənalı şəkildə demək olmuş ki, media nəzarət eləyə bilir, yoxsa yox. Medianın nəzarət eləməsi üçün birinci media media olmalıdır. Əslində, medianın nəzarət eləyir deməyi biraz da kobud səslənir. Media işıqlandırmalıdır, göstərməlidir, çəkməlidir, yazmalıdır. Bəli. Hakimiyyət də arxasında ictimai etimad dayanan mətbuat vasitəsi ilə o ictimai nəzarəti həyata keçirə bilməlidir. Bunlar hamısı bir-birinə bağlı məsələlərdir. Bəli, bəli. Yəni, faktiki olaraq, dediyiniz məsələ çox önəmlidir də. İctimai nəzarət deyəndə, media olaraq, jurnalistlər özünü nəzarətçi kimi hiss etməməlidir. Yox, bu mövqə dəyişməməlidir. Əgər, mən sizə bir söz deyim, bəli. Mətbuat, jurnalist, redaktor özünü nəzarətçi kimi hiss eləyirsə, artıq bu təhlükəli bir həddə gəlib çatıb. Nəzarətçidən reket olmağa çox qısa bir məsafə var. Mətbuat nəzarətçi olmamalıdır. Mətbuat özünü nəzarətçi kimi hiss eləyirsə, deməli, mətbuatın özünə nəzarət itibdir. Mətbuatın özünə də nəzarət olunmalıdır. Mən bayaq sözümün əvvəlində dediyim bəli, kimi, ictimai nəzarət odur ki, hamı bir-birinə nəzarət eləyə bilir. Bu şəffaf situasiya tətbiq olunsa, deməli, ictimai nəzarət işləyir. Yoxdursa, ictimai nəzarətdə problemlər var. O cümlədən mətbuatın özündə. Bəli. Biz indi, bilirsiniz, bunun üçün çox problemlər var. Birinci, peşəkarlıq problemidir. Ola bilər mənim fikrim mübahisəli görünsün. Peşəkar, bizim cəmiyyətin özünün problemləri var. Bizim bir çox problemlərimiz hakimiyyətdən, iqtidardan, siyasətdən yox, mentaldan gəlir, tarixdən gəlir, ənənələrdən gəlir. Bizim mətbuat onda peşəkar ola bilər ki, hər ətraf peşəkar ola bilər. Bizim cəmiyyətimiz çox təəssüf ki, özü hələ ki həvəskar cəmiyyətdir. Həvəskar cəmiyyətdir. Bizim siyasətimizlə bağlı problemlər var. İndi ola bilər kimsə mənim fikrimlə razılaşmasın. Təbii. Azərbaycanın siyasi təqvimi Heydər Əliyevlə başlayır. Bizim Heydər Əliyevə qədər həqiqi dövlət adamımız, peşəkar dövlət adamımız olmayıbdır. Siyasi məktəb onun adı ilə bağlıdır. Doğrudur, bəli, əlbəttə. Belə deyilədi. Bax, belə məqamlar bütün var. Ona görə, məsələn, illər keçdikcə görürük. Jurnalist peşəkarlığı harda öyrənir? Gedir həkimlə müsahibə götürəndə görür ki, bu həkim peşəkardır. Bəli. Alimdən müsahibə götürür, görür ki, bu peşəkardır. Və peşəkarlıq artıq onun məsuliyyət zonası olur. O öz üzərində işləyir ki, mən mütləq peşəkar olmalıyam. Müsahibi onu məcbur eləyir ki, müsahibi diktə eləyir ki, sən peşəkar olmalısan. Bəli, bəli. Ola bilməz. Mən çox gözəl xatırlayıram, Heydər Əliyevlə bizim müsahibələrimiz olanda. Heydər yetişdirirdi həm də, yetişdirirdi. Bir sualı var, deyirdi ki, mən istəyirəm, sönürdü, yəni hər gün axı biz dəfələr oldu, bizim suallar olurdu, görüşlər olurdu və deyirdi, köklü sualınız varsa verin. Bəli. Yəni bu ona gətirir. Heydər Əliyev də yönləndirirdi də. Heydər Əliyev də mətbuatı öyrədirdi. Heydər Əliyev ümumiyyətlə mətbuata münasibəti çox unikal münasibəti vardı. Heydər Əliyev mətbuata münasibətinin arxasında sözə münasibət dayanırdı. Heydər Əliyev 20-ci əsrin nadir siyasi və dövlət adamıdır ki, o sözün enerjisini duyurdu və sözün enerjisini məqsəd yönlü şəkildə yönləndirə bilirdi. Heydər Əliyev mətbuata, jurnalistlərə münasibətinin arxasında sözə münasibəti dayanırdı. Təbii ki, bu ayrı bir mövzudur. Şübhəsiz. Amma bugün mətbuatın problemləri ondan ibarətdir ki, bizim
pişir ki, ictimai ehtimad zədələnibdir. Bu çox ən təhlükəli məqamlardan biri olur ki, tənqidsiz media yoxdur. Tənqid olmayanda məmur biraz üzr istəyirəm ifadə üçün harınlayır, arxayınlaşır. Amma iş elə bir vəziyyətə gəlib çatıb ki, indi tənqid eləyəndə mətbuat o saat bir fikir gəlir ki, görən nə istəyirlər onlar. Amma bu məqsədləri nədir? Burada hansısa bir maddi maraq varmı? Bunun da səbəbkarı mən üzr istəyirəm. Mən məmurları müdafiə etmək fikrində deyiləm. Bunun da səbəbkarı mətbuatdır. Mətbuat özü haqqında bu yanlış rəyi uzun illərdir ki, yaradıbdır. Bunu da dəyişmək üçün zaman lazım olacaq. Məmur elə bir tipdir ki, bu məmurun nəzarət, bilirsiniz, bu konyunktur çərçivədə öz həllini tapan məsələ deyil. 100 illərdir ki, dövlət yaranandan ortada büdcə var, bu tərəfdə məmur var. Məmur oğurlamağa çalışacaq. 100 illərdir bu prosesin qarşısını ala bilmirlər. Bu zaman-zaman öz həllini tapmalıdır. Zaman-zaman, xüsusən də bizdə bu məmura münasibət dəyişir. Məmur sözü bizim sözümüz deyil. Məmur sözü ərəb sözüdür. Söz özü gəlibsə, deməli məmur tipləri də, tipajları da, məmur davranışı da gəlibdir. Gah o biri qonşumuzdan gəlib, gah o biri qonşumuzdan gəlib. Bizim milli məmur istehsal eləyən obrazın özündən daşıyır. Obrazın özü də bizim milli məmur obrazı, milli məmur istehsal eləyən müəssisəmiz olmayıb. Bizim milli məmur istehsal eləyən ilk müəssisəmiz Asan Xidmətdir. İlham Əliyevin modeli olan, üzdə ideal modeli olan asan xidmətdir. Mən inanmıram ki, nə zamansa asan modelin dərzgahından çıxmış məmur oğurluqla məşğul olsun, dövlətə xəyanatla məşğul olsun. Buna da zaman lazımdır. Mən ümid eləyirəm ki, asan xidmət, asan dərzgahından çıxan məmurlar Azərbaycan dövlətçiliyinə yeni bir ruh gətirəcək, yeni bir idarəçilik ruhu gətirəcək və onda mətbuatın işi də asanlaşacaq. Ondan mətbuatın nəzarət eləməsi də mətbuatın bir ictimai nəzarət institusu kimi fəaliyyət göstərməsində də müəyyən yeniliklər olacaq. Bunlar hamısı bir-birinə bağlı məsələlərdir. Bəli. Məsələn, cənab prezidentin o çıxışında var idi, mən mətbuatı izləyirəm. Müəyyən məqamlarda bəli, qərəzlər görünür. Amma bir çox hallarda o öz əksini doğru tapır və biz onun nəticələrini... Mətbuatın elə işi doğrudur da, mətbuat mətbuat olmalıdır, işıqlandırmalıdır. O qərəz məsələsi, bu dediniz məsələdir qərəz ki... məsələ, əlbəttə, o qərəzi də mətbuat özü yaradıb da, qeyri peşəkarlıq, mətbuatın öz funksiyasını... Məsələn, burada nə ziddiyyət var da, əslində mətbuatla hakimiyyət arasında dədə-baba dövründən bir ziddiyyət var. Mətbuat yaranandan, mətbuat nədir? Mətbuat ənənələri dağıdıb özünü təsdiq eləyir. Hakimiyyət ənənəyə söykənib özünü qoruyur, saxlayır. Bəzən məmura elə gəlir ki, mətbuat da məmur axı direktivlərlə işləyir. Ona elə gəlir ki, redaktor da direktivlərlə işləməlidir. Bu da səhvdir. Bəzən də redaktora elə gəlir ki, jurnalistə elə gəlir ki, o hansı yaradıcı düşüncə ilə fəaliyyət göstərir. Məmur da o yaradıcı düşüncə ilə fəaliyyət göstərməlidir. Məmur yaradıcı düşüncə ilə fəaliyyət göstərə bilməz və Dövlət Yazıçılar Birliyinin iş funksiyası ilə fəaliyyət göstərə bilməz. Yəni, yaradıcılıq başqa məsələdir, idarəçilik başqa məsələ. Amma problem harada çıxır? Məmur bəzən istəyəndə ki, elə jurnalist də onun kimi yazsın, fəaliyyət göstərsin, burada səhv eləyir. Onun əslində jurnalistə fikirləşəndə o da səhv eləyir və onda fəsadlar yaranır. Ən ideal variant bilirsiniz nədir? Hər iki məmur jurnalistin prinsiplərini hörmət eləməlidir, jurnalist də məmurun prinsiplərini hörmət eləməlidir. Bax, bu sərhəd dəqiq müəyyənləşəndən sonra, delimitasiya məsələsi həll olunandan sonra, yəni bu cür fəaliyyət, paralel fəaliyyət, mən hesab edirəm ki, elə ictimai nəzarəti asanlaşdıran bir prosesə çevriləcək. Yəni, jurnalist tənqid eləyəndə, to, məsələn, çox, ən çox, ən rahat belə deyək də, çatan, tənqid elədisə, məmur onu düşmən kimi baxmamalıdır. Düşmən kimi baxmamalıdır. Cavab vermək lazımdır. İzah olmalıdır. Təsəvvür elə ki, bu jurnalistdir də. Bu işləyir, fəaliyyət göstərir. Məsələn, hamı məmur ola bilmir axı. Hamı təsəvvür elə ki, cəmiyyətdə hamı futbol oynayır. Ola bilməz axı. Bu jurnalist, bu bunun işidir. Jurnalist yazmalıdır, tənqid eləməlidir. Məmur da onu, o tənqidi çox təbii olaraq, səmi olaraq qəbul eləməlidir. Eləyə bilmirlər. Eləyə də bilmirlər. Bizim, yəni, mən yenə deyirəm ki, bu qəbul eləyə bilməyin səbəbkarlarından biri biz olmuşuq. Mətbuat olubdur. O rəyi yaradıblar. Yavaş-yavaş, mənə gəlir ki, o rəyi dəyişmək lazımdır. Bir zaman o... Zamanla, zamana ehtiyac var da. Hansı ki, o itirilən ehtimat çox böyük bir zaman, zaman oldu, itirdi. Bu bilirsiniz necədir? Bu dövlət-vətəndaş münasibətlərinin kökü çox qədimdir. Məsələn, dövləti kim yaradıb? İnsan. İnsan dövləti yaratdı, bir çox səlahiyyətlərin verdi ona. Sonra peşman oldu. İndi o səlahiyyətləri almaq istəyir. Dövlət də vermir, düz eləyir. O hüquqları almaq istəyir, düz eləyir. Dövlət o hüquqları versə, dövlət olmur axı.
Doğrudur. Yani bunu dərk eləmək olar. Bu yüzyıllardır gedən. Ama yani bütün bu məmurlar da pis deyildi. Əlbəttə, əlbəttə. Yani, bax, bir cəmiyyətli bir məqam var da. Alışma, nə demək istəyirəm? Sözünü kəsim. Buyur. Bəzi saytlar var idi. İndi yığışır artıq. İtmək üzrədir. Tədricən, o zaman. Zamanla. Açırsan, sayta baxırdıq da. Mən məsələn, belə deyək də, mən də dövlət işində çalışanda da falan oxuyurdun və elə bilirdin ki axı belə olma oxu digər elə bil ki hər şey bütün hər şey gərgindi, bütün məmur heyəti ilə hamısı qan içəndi, hamısı cinayətkardı, hamısı korruptu, bu da düzgün deyil. Bir qərəzlə yoxdur. Axı, axı bu əziyyət çəkəni var, bu sənədlərə haz qanunverici bazı işləyən insanlarımız var, hansı ki həqiqətən də o halal əmək haqqısını alır və ayın axırda o maaşını alıb evinə gedən insanlar var ki bunlar can qoyurlar dövlət üçün, dövlət üçün. Bunu düzgün, bəlkə ümumi məmur, doğru istiqamət olmalıdır. İstiqamət oldu ki, redaksiya, qəzet özü işıqlı bir təsisatdır da. Redaksiya, qəzet, saytlar problemin üstünə işıq salmalıdır. Və işıq salmayanda məmur da qorxur. İşıqlandırmalıdır. O hər bir yanaşmada, şey, yanaşmada bir işıqlı olmalıdır, işıqla yanaşmalıdır, yol göstərməlidir. Amma o işıq olmayanda məmur şübhələnir ki, bu məndən nə istəyirlər? Dövlət şübhələnir ki, bu niyə tənqid edirlər? Yəni işıq olmalıdır. O deyil, indi söz, ən pis şeydə, yəni, vururlar məsələn. Məsələn, mən o vaxt yadımdadır, müəyyən qəzetlər vardı, açırdın, elə bilin ki, bu adamlar cəhənnəmdən reportaj yazıblar. Axı, ola bilməz belə şey. Bəli, bəli, mümkün deyil. Azərbaycanda çox müsbət. Yəni son 30 ildə Azərbaycan bəlkə də bir 200 illik məsafəni qət edibdi. Doğrudur. 44 günlük ərzində biz indi Zəfər yolunun tutaq ki məsafəsi müəyyən ola bilər, amma o Zəfər yolunun çox-çox dərinliklərdən gəlir. 200 illik bir yolu əhatə edir. İllərə dayanan köklü siyasət var əlbəttə. Yəni bunlar hamısı təsadüf olmur. Bir-birinə çox məsələlər bir-birinə bağlıdır. Doğrudur. Onun üçün zaman lazımdır. Gözləməliyik. İşləməliyik, etimad qazanmalıyıq ki, biz söz deyəndə bizə inansınlar. Biz söz deyiriksə bizə inanmırlar. Bu artıq bizim problemimizdir. O tamaşaçının problemi deyil. Medianın dediyiniz kimi məsələyə qayıdırdı. Etimad. Arxasında ictimai etimad dayanmayan media, bu media deyil. Amma arxasında ictimai etimad dayanan media istənilən funksiyanı həyata keçirə bilər. Yoxdursa, heç nədən danışmağa dəyməz. Əvvəlki etimadı bərpa eləmək lazımdır. Siz məsələn çox kifayət qədər oxunan, mən deyərdim. Bugün hətta baxmayaraq ki, qəzetlərin oxunmasını indi siz qəzet redaktorunun rəhbərisiniz və əziyyət də çəkirsiniz yəqin ki, o baxımdan. Bugün bir başqa məsələlər çıxır gündəmə, satılmanda problemlər yaranır. Oxucu kütləsi əvvəlki deyil. Bu yeni dönəm texnologiyalar təsir edir. Məsələn, söz deyəndə kütləvi necə dəyişmək istəyirsiniz? Bax, siz o tədricən mən əməkdaşlara deyim ki, biz oxucunu 1-1, 2-2, 10-10 qazanacağıq. Kütləvi oxucu qazanırsan, sonra onu kütləvi şəkildə itirirsən. Bilirsiniz, bir var ictimai rəğbət, bir də var ictimai rəy. Bir də var, məsələn, sənə baxa bilərlər. Bəli. Tutaq ki, bəlkə də biraz mövzudan mən çıxıram. İspaniyada hər il 300 döyüşləri keçirilir. Bəli. Uşaqdan böyüyə, kraldan tutmuş uşağa qədər baxır. Bəli, bəli, bəli. Amma bu demək deyil ki, onlar 300-ə ictimai rəğbətləri var. Nə vaxtsa 300-ü bələdiyyə sədri seçə bilərlər, seçkil orqanlara namizəd verib onun arxasında gedə bilərlər. Bunlar fərqli. Məsələn, ictimai maraq hələ ictimai rəy demək deyil. İctimai rəy, ictimai maraq xam maldır. O xam mal ictimai rəyə, müsbətə, mənfiyə çevriləcək. Bu artıq zamanla bağlıdır. Ondan asılıdır ki, kivlər, qəzetlər, saytlar o ictimai xammalın üzərində necə işləyirlər, necə yönləndirirlər. Bax, həll edici məqam ondan ibarətdir. Orada da peşəkarlıq tələb olunur. Yenilikçilik, peşəkarlıq tələb olunur. Bunlar ciddi məsələlərdir. Yəni, 5 dəqiqənin, 10 dəqiqənin ərzində həll olunub, təhlil olunub. Zaman, təhlil olunub. Uzun zaman axır. Uzun zaman lazımdır. Boğulub, sıxıldı, məlum məsələlər oldu, mediaya çox əks təsirlər oldu, hansı ki mediyadan, onu eləyən insanlara cəzasını aldı. Şəxsi məqsədlər. Məsələn, çox təəssüf ki, bir məmura etimad göstərirsən, bir məmura etimad göstərirsən, o məmur o dövlətin, prezidentin ona verdiyi səlahiyyətlərdən istifadə edib, dövlətin, prezidentin tapşırıqlarını yerinə yetirmək əvəzinə çox təəssüf ki, öz şəxsi münasibətlərini aydınlaşdırmaq üçün istifadə edir. Mənim səndən xoşum gəlmir, ondan xoşum gəlmir. Bu da dövlətçiliyə çox... Şəxsi maraqlara başlayır. Yəni bu, sadə, yəni dildə desək, kütləvi dildə desək, şəxsi intriqalarla, məişət intriqalarla məşğul olurlar. Bu da gətirir nəticədə, bax, bu cür medianın bugünkü durumunu yaradır. Çünki biz media, biz müzakirə edirik ki, neçə ildir ki, nəyə görə media ictimai nəzarət funksiyasını yetirməli olduğu bir halda bu işin öhdəsindən gələ bilmək. Bunun da çox dərin səbəbləri var. Bir deyil, iki deyil. Bunlar hamısı da bir-birinə bağlıdır. Amma mən həmişə... Mexanizmi necə görürsünüz? Bak, biz danışıq peşəkar olmalıdır, inkişaf eləmək. Həm burada biraz orada iqtisadi məsələlər olmalıdır. Da var. Da, iqtisadi, yox. Çox vacibdir. Bəzən deyirlər ki, mətbuatın
tədbirlərdə deyilir ki, mətbuatın maliyyəsi şəffaf olmalıdır. İndi maliyyə şəffafdır. Hamı bilir ki, çivdifə maliyyələşdirir. Burada şəffaf olmayan heç nə yoxdur. İndi media agentliyi artıq. Şəffafdır da burada. Onun üçün bilirsiniz nə lazımdır? Mediaya, bayaq dediyim formada, media yaradıcılıq sahəsidir. Mətbuat məmur bilməlidir ki, media direktivlərlə heç vaxt idarə oluna bilməz. Aydındır. Məsələn, redaktoru idarə eləmək üçün ona çox diktə eləmək yox, ona qulaq asmaq lazımdır, onu dinləmək lazımdır. Həyatda min illərin sosial norması var. İnsanı idarə eləmək istəyirsən, ona qulaq asmalısan. İnsan qulaq asıldığı qədər idarə olunur. Qəzet oxunulduğu qədər idarə olunur. İnsan dinlənildiyi qədər tabi olur. Bax, bu prinsipləri bilmək lazımdır. Medianı nəzarət idarə eləmək istəyən insanlar bu prinsipləri heç zaman unutmamalıdırlar. Sən mətbuatı idarə eləmək istəyirsənsə, mətbuata qulaq asmalısın. Mətbuat nədir? Mətbuat tribunadır. Məsələn, indi mən burada bu tribunadan danışıram, bu mənimdir. O, sən mətbuatı idarə eləmək istəyirsənsə, o tribunaya hakim olmalısın. O tribunanın mövzusunu sən diktə eləməlisin. Mənə nə dəxil var bu mətbuatı, bu tribunanın indi kim düzəldibdir? Ha? Bunun heç bir əhəmiyyəti yoxdur. Amma mən buradan danışıramsa, bu pafos mənimdirsə, bu mövzu mənimdirsə, bu mövzunu mən diktə eləyirəmsə, bu mənimdir. Ona görə də mətbuatı idarə eləmək üçün o mövzuları sən diktə eləməlisin. O tribuna sənin təsirin altında olmalıdır. Sən redaktoru öz təsir altında saxlaya bilərsən, amma tribunanı təsir altında saxlaya bilməzsin. Tribunanı, qəzeti, mətbuatı, medianı təsir altında saxlamağın bir yolu var. Mövzunu sən diktə edəcəksin. Bunun ikinci yolu yoxdur. Aydındır. Bu yekunlaşdırma üzrə bu sosial şəbəkələr məsələsinə toxunmaq istəyirəm. Orada sosial, da çox belə idarə olunmaz haldadır. Razısınızmı? Bunun bir məsuliyyəti olmalıdır. Məsuliyyəti olmalıdır. Sizin, bizim, məsələn deyirəm də, şəklimizi verə bilərlər və məsələ altda bir nəsə bir fikir yazıla bilər. Heç kim bunu soruşturmadan, araşdırmadan ilk anda hamı hücum eləyəcək, hamı yazacaq. Son analiz məsələsinə çatana qədər artıq işləyə keçmiş olur. Məsələn, sosial şəbəkələrin təhlükəsi nədir? Əvvəl sosial şəbəkələrə qarşı bir soyuqluq vardı. Heç kim iştirak eləmək istəmirdi. İndi çox aktivdir. İndi nədir? Qabağa alınmaz. Aktiv olmaq yox. Sosial şəbəkələrin arxasında sürünmək meyli var. Bax, bu təhlükəlidir. Sosial şəbəkələr haqlı-haqsız deyir, mən deyəni eləməlisən. Bax, o təhlükəli. İdarə eləməkdir. Bax, o ən təhlükəli məqam odur. Onun da zamana bağlı problemdir. Tutaq ki, sosial şəbəkədə olanlar kimdir? Televizora baxmayanlardır, qəzet oxumayanlardır. Əvvəl televizora baxırdılar, qəzetləri oxudular, sonra Sovetin 90-cı illərdə qəzet oxudular. O Sovetdən qalma bir elita vardı. O elita sıradan çıxdı. Sonra televiziyalar çıxdı. Saytlar yarandı. Saytlar yarandı. İndi o saytlar, o oxunmayan saytlardır. Baxılmayan televiziyalardır, oxunmayan qəzetlərin tamaşaçılarıdır, oxucularıdır. Axın eləyiblər, sosial şəbəkələrə. O da, onları da geri qaytarmaq üçün televiziyalar... Bəlkə orada həm də intellektual komanda orada olmalıdır ki, bir qədər yeniləmək. İntellektual burada bəzən intellekt rol oynamır da. İntellekt rol oynamır. İnsan belədir ki, hissləri ilə idarə olunur da. Bax, mən bayaq söhbətimizdə qeyd elədim. Məsələn, icra başçısının həbs eləyilə cəmaat sevinir. Niyə sevinir? Özü də bilmir. Çünki insan hissləri ilə idarə olunur. Hər hansı bir insan haqqında... İstənilən informasiyanı birinci olaraq emosional dərkini qəbul edir, sonra onun üzərində düşünür. Və bunları nəzərə almaq mütləq lazımdır. Yekunlaşdırıram. Təşəkkür edirəm. Çox təşəkkür edirəm sizə və mən inanıram ki, bizim media, hamımız bizdə çıxı da olmaqla Azərbaycan Prezidentinin o mediyadan gözləntisini doğruldacaq. Əlbəttə. Həqiqətən də, həm də Prezidentin yanaşması... Bu həm də məmurlar üçün də mesaj daxil. Əlbəttə. Əgər cənab prezident bugün media ilə belə açıq, rahat fikirlərini ifadə eləməklə yanaşı, o gözləntisi ictimai nəzarətdirsə və tələbidir həm də. Deməli, məmur da buna normal yanaşmalıdır. Məmurun da qapısı açıq olmalıdır media. Və məncə də daha çox ünsiyyət olduqda problem olmayacaq arada. Nə qədər çox briefing olsa, nə qədər çox jurnalistin sualına cavab versə, artıq onun əl çatmaz olduğu hesab olunmayandan sonra o qədər problem də yaşamayacaq. Amma bir söz dedi. Buyurun, əlbəttə ki, buyurun. Müxtəlif indi devizlər var, şüarlar var. Mən Mehriban xanımın bir çox gözəl sözü var, çox dəqiq sözü var. Deyir ki, inan və səmimiyyət olan yerdə yaradıcılıq əzmi xarüqələr yaratmağa qadirdir. İstənilən sahədə, ən xırda sahədə belə ortada inan varsa, səmimiyyət varsa uğur qazanacaq biz. O cümlədən mediada olmalı. Sən gördüyün işə inanmalısan və səmimi yanaşmalısan. İnan və səmimiyyət olsa mətbuat o ictimai etimadı bərpa eləyəcək. Alqışmam, təşəkkür edirəm. Studiyamıza gəldiyinizə görə, geniş, səmimi, belə dolğu müsahibəyə görə minnətdaram sizə. Sağ olun. Hörmətli tamaşaçılar, biz Azərbaycan mediasının ictimai nəzarət etimadını müzakirə elədik və çalışdıq ki, bu məsələlərdə müəyyən problemlərdən, həqiqətlərdən danışaq. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.
Saatlı rayonunda mağazada yanğın olub. Hadisə rayonun Çolpu kəndində fəaliyyət göstərən ərzaq mağazasında qeyd alınıb. Kənd sakini Bilal Abdullayevin oğluna məxsus ümumi sahəsi 150 kvadrat metr olan bir mərtəbəli ərzaq mağazası içərisində olan bütün əşyalarla birlikdə yanıb. Nəticədə obyekt sahibinə külli miqdarda ziyan dəyib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi və yanğından mühafizə xidmətinin xüsusi texnikası cəlb olunub. Yanğın söndürülüb. İlkin ehtimallara görə yanğına elektrik naqillərində baş verən qısa qapanma səbəb olub. Faktla